Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Nizami rayonunda Xalqlar Dostluğu metro stansiyasına piyada 10 dəqiqəlik məsafədə belə bir təmirli mənzil təqdim edəcəm. Mənzilimizin qonaq otağıdır, girən kimi mənzilə solda yerləşir, eyvanla qonaq otağının arası götürülüb, eyvan otağa birləşdirilib, radiator var hər bir otaqda, mənzilin pəncərləri plastikdir, döşəməsi taxtadır, şam ağacındandır. Belə bir mənzilin hündür tavanı var. Çılçıraqdan əlavə spotlar yerləşdirilib mənzildə. 5 mərtəbəli Daş Leninqrad layihəli binanın 5-ci mərtəbəsində yerləşir mənzil. Mənzilimizin 1-ci yataq otağı buradır. Mənzilə girən kimi bura sağda yerləşir. Bu yataq otağından eyvana çıxışı var. Burada da radiator var. Belə bir mənzilimizin təmirli eyvanı var. Kombi bu eyvanda yerləşdirilib. Nəzərinizə çatdırım ki, mənzildə istilik sistemi kombidir. Əlavə olaraq da mərkəzi istilik sisteminin xətləri var. İstəyən qoşdura bilər. Və keçən hissi növbəti yataq otağı ilə də tanış edeyim. Bura uşaq yataq otağı üçün nəzərdə tutulub. Belə bir tavanı var. Burada geniş, eyvanla otağın arası götürülüb. Bu gördüyünüz kondisioner mənzildə qalacaq. Burada da radiator var, istidir. Ümumiyyətlə, mənzildə 3 kondisioner və mətbəx mebeli mənzildə qalacaq. Geniş kladovkası var. Mənzilimizin kladovka hissəsidir. Və keçən hissi mənzilimizin mətbəxi ilə də tanış edeyim. Belə bir mənzilin mətbəxi var. Bu gördüyünüz mətbəx mebeli mənzildə qalacaq. Burada da eyvanla ara götürülüb. Bir daha qeyd edim ki, 90 kvadratdan ibarətdir mənzil. 5 mərtəbəli Daş Leninqrad layihəli binanın 5-ci mərtəbəsində yerləşir. Bura isə mənzilimizin sanuzel hissəsidir. Birləşdirilib sanuzel hissəsi, hamam və ayaq yolunun arası götürülüb. Tavan, asma tavandır. Siyaqut Şadlıq Sarayının yaxınlığında yerləşir mənzil. Belə dəyərli izləyicilər, videonu bəyənib like etməyi unutmayın. Kanala abunə olun, sağ olun, salamat qalın.